Aynişan ve Kənan cütlüyündən yeni xəbər var. News24 Az'ın məlumatına göre cütlük yollarını ayırmayıb. Deyilənlərə göre tərəflər ayrılma xəbərini özleri bilərəkdən mətbuata sızdırıblar. Bu qara PR Aynişanın yeni açdığı butik üçündür. Tərəflər öz aralarında anlaşıb, səhvələrindən müvəqqəti olaraq toy şəkillərini siliblər. Hətta bir-birini izləmədən belə çıxarıblar. Deyilənlərlə bağlı Aynişan Quliyeva və Kənan Əliyevin fikirlərini öyrənməyə çalışdıq. Amma təəssüf ki, onlar suallarımızı cavablandırmadılar.